Sputnik'teki çıkışından da kadrları izlemeliyik. Bəli. Aleksandr Şatilov. Gördüğünüz kimi Özbek İsrail komanda, İsrail komandasının liderlerinden biri. Lana Foller of Slovenia. One more routine to go in this 30th rotation. Ümumiyyətlə, biz İsrail komandasının yetinə diqqət yetirsək, burada daha çox Rus əsilli, Slavyan əsilli idmançılar İsrail millisinin əsasını təşkil edirlər. Bəli. Şatilovun özü də Rusdur, yəni Rus nəsillidir. Lakin İsrailə köçüb, orada qaldığı üçün məhz bu ölkəni təmsil edir. Bu ölkəni, bəli, təmsil edir. Bu ana qədər necə qiymətləndirmək olar çıxışı? Çox səlis və dəqiqliyi ilə yerinə yetirib. Bəli, enişdə də, yerə düşəndə də elə bir büdrəmə olmadı. Bəli, ümumi nəticələr hal-hazırda, paralel qollarda. Kazuma Kaya uğur, uğurun ehtimalları çox düzgün oldu. Kazuma Kaya birinci yeri tutdu 15.200. Kenzo Şirayev 15.050 xalla ikinci, Türkiyəli Fərhad Arıcan üçüncü oldu, İlya Yegorov dördüncü və Norveçli Desart Ordin Markon Kallio sonuncu nəticə göstərdi. Ancaq onu nəzərə deyin, sizə çatdırım ki, Azərbaycan adından Aleks Sepko 15.700 xalla